Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycanda ünvanlı dövlət sosial yardımının məbləği artırılır. Reportun əldə etdiyi məlumata görə, ünvanlı dövlət sosial yardımının məbləği 200 manata qaldırılıb. Bununla bağlı sənəd yaxın vaxtlarda Milli Məclisdə müzakirə ediləcək. Xatırladaq ki, ötən il ünvanlı dövlət sosial yardımının məbləği 170 manat təşkil edirdi. Gələn il Azərbaycanda pensiyaçılar üçün yaşayış minimumu 173 manat olacaq. Pravda Azın məlumatına görə bu, Azərbaycan Respublikasında 2022-ci il üçün yaşayış minimumu haqqında qanun layihəsində əksini tapıb.